Ta söhbəti uzatmağın yeri deyil. Camaat durub qapınıza qədər gəlib. Hörmətlə qohumluq təklif eləyib. Paltar seçiblər. Qızı verməliyik. Min cür söz çıxar adına. Güya ki bilmirsən. Axı Aysel uşaqdır. 14 yaşı var. O səndən ötürü uşaqdır. Yekə qızdır. Deyha, Nadirin qızı. Geyindi ağappaq paltarını, çıxdı evdən. Kimdən artıqdır? Eşidirsən məni? Eşidirəm, eşidirəm. Eşidirsən. Alo. Salam xanım. Sizdə 14 yaşında qızlar üçün nəsə olur? Salam, əleyküm. Əleyküm, salam. Gəl qızım. Apar, geyin, yoxla. Heç fikirləşmə, düz eləmsən. Mən bilirəm, düz eləmişəm. Azərsel və Azərbaycan Cüdo Federasiyası olaraq cüdo məktəbləri və bölmələri olan bölgələrimizdə yeni kampaniyaya start veririk. 7-14 yaşlı qızları cüdoya yazdırın, onlar da adını tarixə yazsın. Qeydiyyatdan keçən ilk 1000 qız tələbəmizə isə 1000 dəst cüdogi hədiyəmiz olacaq. Kampaniyaya qoşulmaq üçün zəng edin.